Salam. İndi də keçək karbon qazının atmosfer və biosfer arasında geoloji dövriyyəsinə. Bilirsiniz ki, havanın tərkibində təqribən %3% karbon qazı var. Onu da deyək ki, biologiya öyrənənlər bilir. İnsan təkcə bir dəqiqədə 16 tənəffüs hərəkəti edir. Əgər aldığımız havada təqribən %3% karbon qazı varsa, tənəffüs zamanı verdiyimiz havada təqribən 4%-ə qədər, yəni 4% karbon qazı olur. Bəs bu qazın geoloji dövriyyəsi necə baş verir? Yenə qaydaq bitkilərdə baş verən fotosintez prosesinə. Bilirik ki, fotosintez prosesi zamanı bitkilər havadan karbon qazını udurlar və son olaraq da üzvü maddə əmələ gətirirlər, yəni hazırlayırlar. Həmin üzvü maddələr, karbohidratlar isə orqanizmlər tərəfindən əsas enerji mənbəyi kimi istifadə olunur. Yəni enerjiyə olan tələbatlarının əsasını ödəyir. Amma üzvü maddələr oksidləşəndə bildiyiniz kimi karbon qazı və su əmələ gəlir. Və karbon qazı yenidən atmosferə qayıdır. Yəni beləliklə deyə bilərik ki, atmosferlə biosfer arasında geoloji dövranı, karbon qazı üçün də yenə bitkilər aləminin nümayəndələri, yəni yaşıl bitkilər həyata keçirirlər. Karbon qazının geoloji dövriyyəsi isə, yəni atmosferlə biosfer arasında tam bir dövr etməsi 300 il çəkir. 300 il ərzində deməli karbon qazı ya atmosferdə, ya da biosferdə canlı orqanizmlərin tərkibində olur. Yəni əmələ gəlir, devr eləyir. Bu qədər, sağ olun.